Salam əziz dostlar, hər vaxtınız xeyir olsun. Hər zaman olduğu kimi Gəncə şəhərində ucuz maşınlar bizdə. Yaxınlaşaq zəhmət olmasa 2009-un 07-si. Gözəl qardaşım, iyul ayının 28-i çəkib paylaşırıq. İyul ayının 5-inə qədər vaxt yəqin ki, bəs eləyər. Və maşınımız 2009 dəyişən detalları var. Boz korobka normaldır, sənədlər qaydasındadır. İndi yaxınlaşaq zəhmət olmasa, maşının ətrafı mən deyim ki, bəri dostlarım deməsin ki, nə yaxşı 5-5-ən 2009-un 07-sini verir, dəyişənləri yoxdur. Bir dənə yaxınlaşaq zəhmət olmasa. Qardaş, maşınımızda dəyişən detalları var. Kapotdan tutmuş, qurlaya kimi dəyişən, motorxana zəhmət olmasa çəkir. Və əlaqə nömrəsi 077 735 28 88. Profildə varımızdır. Zəhmət olmasa Bəşir dedim. Yaxınlaşaq. Bu qapısı özünündür. Storkası yerindədir. Storkanı çək zəhmət olmasa. Storka göründüyü kimi yerindədir. Maşınımızın salonu səliqəlidir. Bu qapı da özünündür. Durma özünündür. Normaldır. Salon səliqəlidir. İki kalonkası var. Gəl zəhmət olmasa. Qapı maşınımızı burada çək. Təkərləri yarım işıqordur. Bu da özünündür. Bu kırma dəyişir. Arxa kırma dəyişir, bu qapı özünündür. Qapı dəyişibdir. Bu qapı dəyişir və kırma dəyişir. Gözəl qardaşlarım, gördüyünüz bu 2009-un 07-si sizlərə cəmi 5500 son qiymətdir. Ünvanımız Gəncə şəhəri, Yarmarkanın yanı. Hər növ avtomobillərimizlə sizlərin yolunuzu gözləyirəm. Satmaq istəsəniz gətirin, barter eləyək və yaxud da alaq. Əgər real fikrinizdə varsa da hər növ kredit qolunuzdadır. Ətrafı çək və bilsinlər ki, yeni Gəncədə Yarmarkanın içindədir elə. Gələn kimi Yarmarka, dönən kimi gəlirsiniz qardaşınızın salonuna. Burada da yolunuzu gözləyirəm. Öpürəm sizləri, var olun. Almasanız da dəstək olun ki, qoy bu maşınlar kimə lazımdır, sahibinə qismət olsun. Və bizdən hər maşın alana bir dənə kupon hədiyyədir. Kuponda nədir? 200 manat puldur və ransoverimizdir. Bilənlər bilir və səhifəmizə axıra qədər baxa bilərsiniz. İnşallah bir nəfər ransover aparacaq, 25 nəfər 200 manat pul qazanacaqdır. Bizi tərəfdən hədiyyədir sizlərə. Fərqi yoxdur. Bizdən bir dənə maşın alın təki və şansınızı sınayın. Öpürəm sizləri, var olun. Allah sizləri var eləsin, ruziniz bol olsun. İstədiyiniz maşınları əldə edə bilərsiniz. Sağ olun.